Səhiyyə Nazirliyi və Təbibin Dəstəyi Azərbaycan Dermatovenerologlar Elmi Cəmiyyəti İctimai Birliyinin təşkilatçılığı ilə Azərbaycan Dermatokosmetologlarının birinci milli konferansı keçirilib. Konfransda əməkdar elm xadimi Profesör Zülfüqar Fərəcov və Təbibin icraçı direktorunun müavini Araz Nəsirov açılış nitqi ilə çıxış ediblər. Cavan həkimlərə dəstək olmaq, onlara dermatokosmetoloji işlərdə yaxından köməklik göstərməkdir. Çünki bu cavan, belə deyək, bizim həkimlərimiz. Bunlar bizim gələcəyimizdir. Tədbirin elmi hissəsində dermatologiya və kosmetologiyanın müasir problemlərinin müzakirəsinə həsr olunan 4 panelli müzakirələr nəzərdə tutulub. Bu panellərdə müxtəlif səhiyyə ocaqlarını təmsil edən 26 məruzəçi iştirakçılarla öz təcrübələrini bölüşüblər. Qeyd edək ki, konferans ümummilli lider Heydər Əliyevin 100 illiyinə həsr olunub. Əsas məqsədimiz bu konferansı keçirməyə Azərbaycanın tanınmış, Azərbaycanın öndə gedən həkimlərinə, həmçinin də cavan həkimlərinə platforma verməyə, çıxır üçün platforma verməyə. Bu konferansla təsdiq eləmək istəyirik ki, Azərbaycanda gözəl, bilikli həkimlərimiz var dermatologiya, kosmetologiya üzrə və bu konferans bizim həkimlərə platforma verir, özlərini təqdim eləsinlər, öz bilikləri ilə bölüşsünlər, gözəl müxtəlif texnikaları ilə bölüşsünlər. Milli dermatokosmetoloji kongres keçirilir. Burada bizim məqsədimiz nədir? Cavan dermatovenerologlar, dermatokosmetologlara deməli burada bilgiləri qəbul eləyə bilsinlər, öz savadlarını artıra bilsinlər. Çünki onlar bizim gələcəyimizdir. Bizim də əsas məqsədimiz odur ki, bu öz cavan gənc həkimlərimizə dermatologiyanı, dermatokosmetologiyanın dərinliklərini öyrədə bilək. Dermatoloji deməli problemlərlə əlaqədar da məruzələr dinləniləcək. Birinci Milli Dermatokosmetoloji Konferansı Azərbaycanda ilk dəfə keçirilir və Azərbaycan Dermatovenerologlar Elmi Cəmiyyəti nəzdində keçirilir və bizim konferansımızın özəlliyi bundadır ki, biz platformanı yerli spikerlərimizə, yerli mütəxəssislərimizə vermişik. Çünki bizim çox gözəl və savadlı öz həkimlərimiz var. Və bizim hədəfimiz budur ki, biz Azərbaycanda dermatologiyada və dermatoloji estetikada bir birlik yaradaq. Mən bilirəm ki, bizim gənc nəslimiz üzünü xaricə tutur, amma ehtiyac duymasınlar, çünki bizim özümüzün çox savadlı və gözəl həkimlərimiz var. Konferansın elmi hissəsi dəri xəstəliklərinə müasir yanaşma, kosmetologiyada müxtəlif korreksiya üsulları mövzulu müzakirəli panellərlə başlayıb. Tədbir dermatoloq və kosmetoloqlarının elmi praktik bacarıqlarının artırılmasına öz töhfəsini verəcək. Tədbirin təşkilatı dəstəyi Conora Events şirkəti tərəfindən təmin edilib. Şahin Qasımova, Səbuhi Mustafayev, İSTV Xəbər.